Uçsuz vəziyyətdə olan az yaşlının yol polisi xəstəxanaya çatdırıb. Hadisə Cəlilabadda baş verib. Yol patrul xidməti əməkdaşı baş savuş Rauf Məmmədov ərazidə xidmət apararkən yol kənarında az yaşlının yerə yıxıldığını görüb. Hadisə yerinə yaxınlaşdıqda isə məlum olub ki, 16 yaşlı Bağırov Şamxal Həşimoğlu qıc olmadan özündən gedib. Yol patrul xidməti əməkdaşı dərhal şagirdi xidməti avtomobili ilə xəstəxanaya çatdırıb. Hadisə Heydərli prospektində xidmət apararkən qəflətən yolun qırağında bir nəfər uşağın ürəyə getmiş vəziyyətdə başına məktəbli uşaqların yığıldığını gördük. Avtopatrul maşını ilə Cəlilabad rayon mərkəzi xəstəxanaya gətirdik. Reanimasiya şöbəsinə yerləşdirdilər. Həkimlərin vaxtında müdaxiləsindən sonra az yaşlının vəziyyəti sabitləşib. Elvin Qudratov, İlqar Mustafayev, Dünya TV.